Salam, hər vaxtınız xeyir. Qeyd etmək istəyirəm ki, bu gecə digərlərinə nisbətən daha sakit keçib və biz hazırda Ağdam-Xankəndi yolundan ən son məlumatları ötürməyə davam edirik. Həm gecəni burada keçirmişik, həm dünən ASTV xəbərdə, həm əsas məsələnin buraxılışlarında bütün məlumatları, Ağdam-Xankəndi yolunda baş verən bütün hadisələri anbana çatdırmağa çalışmışıq. Ən son əlimizdə olan məlumat erməni mediasında yayılan bir məlumat idi ki, o da separatçıların Əsgərandakı dırnaqarası nümayəndəsinin Qarabağda yaşayan erməni əsilli şəxsləri Ağdam-Xankəndi yoluna toplaşmağa çağırması idi. O, faktik olaraq insanları yolu bağlamağa və o yoldan heç bir yükün keçməməsinə çağırırdı ki, bu da əslində Azərbaycan tərəfindən həmin ərazilərdə separatizmin qorunması cəhdi kimi qiymətləndirilir. Lakin ötən gün prezidentin köməkçisi Hikmət Acıyev burada diplomatik korpus nümayəndələri ilə birlikdə səfərdə olduğu vaxtda həm yerli, həm xarici mediaya müsahibə verdi və həmin açıqlamada o bildirdi ki, Azərbaycan tərəfindən bu ərazilərdə heç bir separatizmin olması qəbul olunmayacaq və yol verilməzdi. Mən onu da qeyd etmək istəyirəm ki, ötən gün Azərbaycanda akreditdə olunan diplomatik korpus nümayəndələri, hərbi ataşilər, həmçin beynəlxalq təşkilatların təmsilçiləri və xarici media nümayəndələri Ağdam-Xankəndi yolunda oldular. Onlar burada Azərbaycan Qızıl Aypara Cəmiyyətinin Qarabağda yaşayan erməni əsilli şəxslərə göndərdiyi ərzaq yükləri ilə tanış oldular. Onlara baxış keçirdilər. Həmçinin ən əsası Ağdam-Xankəndi yolunun istifadəyə tam yararlı olduğunu gördülər. Faktiki onlara bu göstərildi. Çünki bilirsiniz, məhz Azərbaycan Qızıl Aypara Cəmiyyətinin göndərdiyi ərzaq yükləri də elə Ağdam-Xankəndi yolu ilə gəlib və elə Ağdamdan Xankəndiyə keçən yolun girişində gözləyir. Məlumat üçün xatırladım ki, ötən gün Qızıl Aypara Cəmiyyətinin nümayəndələri bura çatdıqda Rusiya Sülhməramlı kontingentinin komandanlığı ilə danışdı və bu yükləri Qarabağda yaşayan erməni əsilli şəxslərə göndərmək niyyətində olduqlarını bildirdilər. Sülhməramlı kontingentdən isə bizə vaxt verin cavabı gəldi. Elə həm Azərbaycan mediası, həm Azərbaycan Qızıl Aypara Cəmiyyəti gələcək cavabı gözləyir. Hələlik isə mənim deyəcəklərim bundan ibarətdir. Buyurun, sözü yenidən sizə ötürürəm.